Laçın'a Minkənd kəndində Abad Xeyrin dərəsində ayı bax. Biz Ağbalan gözündə var ayı. 4 avqust 2021-ci 30. Əm oğlu! Əm oğlu! Hey! Əm oğlu! Hey! Hey! Bu da ayı, ay camahat. Abad Xeyrin dərəsində görürsünüz. Baba görürsünüz ayı baba. Qonur ayı, maraqlıdır, çox potadır. Gözəl də rəngi var. Adama dəyir, nə bu? Həqi. Valla, bu elə. Hara getdim, mən onu çizdim. Hey, gedir bana. Baxır bax. Hə, dönüb baxır. İmiş geldin. Ha, bak Ağbulağın. Görürsünüz Ağbulağ. Baba baba. Ay. Bu da Ağbulağ. Ne mələ dərdim. He yok. Onu kurmak olur. He. O hayır. Şübəni. Meyve yemeği. Doktor. Meyve kalsın. Ha, bakın bakın. Aynı. Onlar da gördüler. Sıkıda balaca görüşür. Deyilə bir dedim zanamak. Yox, gəlir dedi, sıkıda gördü. Mən gördüm. Gəlir, nətər həyəcanlısan. Özə deyirlər adama soğulur. Ay, valla çox mülayim. Ay, valla evdə. Görməmişsiniz ayı. Burada yox. Bak ki. Yox, Minkənd arasında biz ayı görməmiş. Birinci sən. Onun zonçu 5 metrəliyimə qalmış. Nə qəşəkdə ayı. Hə, birin yox. Çox gözəlidir həqiqə. O, bura bəlkə balıq.